Kanalımıza müraciət edən Gülnaz Hüseynova və qızı Bilgeys Hüseynova bildirirlər ki, onların maddi vəziyyəti olduqca pisdir. Belə ki, ailədə atanın və ananın xəstə olması övladın isə onlara qulluq etməsi səbəbiylə hər kəs işsizdir. Ailə yaşayışını boş içki qabları sataraq təmin edir. Gülnaz xanım şəkər həyat yoldaşı isə siroz xəstəsi olmasına baxmayaraq aylıq müavinət almalılar. Bilgeys Hüseynova isə müraciət etdiyi iş yerlərində ondan xarici dil biliyi tələb olunduğunu bildirir. Təfərrüatlar video reportajda. Ağa xəstəyəm, yoldaşım sirozdur, mən də şəkər xəstəsi. Barmağım da belə kesilib. Mən nigaranım uşaqlardan, məsəl üçün özüm əziyyət çəkirəm, istəmirəm uşaqlarım belə əziyyət çəksinlər. Heç biri də işləyə bilmir, deyirlər vaksin vurulsun. Həm də rus dili tələb eləyirlər. Deyirlər ki, təcrübən olsun, rus dili biləsən. Əvvəl mən işləyəndim, mən heç təcrübə zat demirdilər, işləyirdik də. Nə də cavana qocaya baxmırlar. İndi ancaq cavan adam istəyirlər, onu da deyirlər təcrübə. Bir yeri oxuyub qutarmayıb, ancaq 9-u qutarıb o uşaq. O qədər qan itirdim, barmağımı itirdim. Nə olasın, o üçün ağır, gecələr boğulur. Nəfəs otuzdur, nəfəsi gedir. Nəfəs gedməyi var onun. Belinə vurub otuzduruq, su verir. İki dəfə, üç dəfə ölümdən qutarıb mənə yoldaşım, nəfəsi gedib. Azərbaycan xalqımı müraciət edirəm ki, mənə yardım eləsinlər. Mən Mehriban Əliyeva, möhtərəm prezidentimizə xahiş edirəm ki, mənim bu uşaqlarıma, mən indi xəstəyəm, əziyyət çəkirəm, mən uşaqlarıma əziyyət çəkməsinlər, uşaqlarım nə yesinlər, nə içsinlər, nə yesinlər. Azərbaycan xalqından dönə-dönə müraciət edirəm ki, mənə yardım eləsinlər, bir imkanlı olardım. Ya yoldaşıma, ya mənə pensiya düzətsinlər ki, yoldaşıma da pensiya düşür. Çünki ciyərinə 4 kilo yarım su gəlmişdir, çəkiblər, var, nəsə də yatıb. Qara-qara evdə də yatıb, qara ağzı yerindən. Kağızlarımız da var, amma ki, bir yardım eləyən yoxdur. Biz də müsəlman xalqıyıq da, niyə görə bizə yardım edir? İmkanlı şəxslər də biraz bizə yardım edirsələr, yaxşı olar. Neçə 50 idi planda da 50? Sovet dövründə. Mən 54 yaşım var, hələ mən hələ deyirlər ki, maydə şükürlər, hələ şükürlər. Şəkər xəstəliyi var idi mənə. Bir də ki, göbələk xəstəliyi oldu mənə. Göbələk xəstəliyi var idi orada. Həkim dırnağı çıxardandan sonra bu barmaq, o barmaqda yanır. Bu iki bunun boyda olduğu infeksiya oldu. Ondan sonra barmağımın dibindən kəsdilər. Göbələk dərmanı damcı alırmışıq, İnstagramdan yardım ediblər, alıblar, tökülür. Yaxşı insanlar kömək edirlər. Şey alıram, insulinlə unsitat. Bir buduma unsulin vururam, bir buduma unsitat vururam. Ancaq dərman yardım edirlər. Biz neylə hava ilə dolanmaq, neylə dolanmaq, heç kəs bizə... Ayağına, barmağına görə əlillik verilməlidir. Barmağımı da itirmişəm. Görmürlər, da nə qədər müraciət? Anam 2010-dan xəstədir, şəkər xəstəsidir. İki dəfə xəstəxanada yatıb, şəkərə görə də. Ondan sonra biz gəyib İradə xanıma şəkər həkiminə müraciət eləmişik. Anamın bu şəkər xəstəliyinə görə pula görə demişik ki, pensiya düzəldin, vəziyyətimiz pisdir də. O deyib, heç qazilər almır, heç onlara vermirlər də. Mən deyib, sən necə yazdım? Birinci kəm dedi, gedib xəstəxanada yat. O getdi, anam xəstəxanada yatdı. Sonradan yəni getdi o yanına, dedi, heç qazilər almır, deyib, biz deyib, sizə necə verək də. Ondan sonra biz getdik məşğulluğa, Sabəzə getdik, anamın xəstəliyinə görə pensiya müraciət eləməyə də. Onlar dedilər ki, şeydir, uşaqlarım var, dedi, gedib onlar deyir, işləsinlər uşaqlarım, deyir. Atam da xəstədir, atam sirozdur, hepatit C-dir, qarnına su gəlib, belə. Əslində, mənim anama indi baş barmağı da kesilib, şəkərdən baş barmağı kesilib. Əslində, mənim anama qurub əlillik pensiyası da düşür, şəkər xəstəliyinin pensiyası da düşür, amma vermirlər. Hanı heç kim vermir. Deyirlər, pul ver, birinci o deyirlər, pul ver, düzəldi. Sonra da deyir, pul verməyəndə deyirlər, gedirsin uşaqların üstəsində, uşaqlarım var da, belə. İş yoxdur, heç yerdir. Mən o qədər yerlərə müraciət eləmişəm. Deyir, rus dilini bilirsən, deyirəm, bilmirəm. Deyir, onu da götürmürəm səni. Deyir, mən, deyir ki, rus dili bilməlisən ki, mən deyir, səni götürməliyəm. Mən rus dili bilmirəm. Ona görə də götürmürlər. 22 yaşım var. Əslində 18 yaşından 21 yaşıma can işləmişəm, indi anam xəstədən işləyə bilmirəm də.
ona baxıram, qulluq eləyirəm, çayını verirəm, yeməyini verirəm. Həm də deyilər vaksin vur, həm də ki, deyilər rus dilini bilməsən, biz səni götürmürük də. Mən də rus dilini necə öyrənim, mən bilmirəm də, babalə. Dayım gətirir kloklardan, zatdan kömək eləyir bizə, hel biz şeyləri, plasmasları. Nə bilim, mənə dərdəmir, elə şeylər satırıq da, yəni. Hava yox, nəmişdi, yağış qar yağanda bütün sular, ev bütün su olur. O bir tərəfdə padalıqı gördüyüzdə, çəkdüyüzdə. Ora bir dəfə başımıza gəlmişdi, indi taxta qoyublar, başımıza gəlmir də. Babələ, yaş olur, yağış bir dənə elə yasan yağış yağsın, yer bütün su olur. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.